Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Bu günlər mən sizə yeni satışa çıxan mənzili çəkib təqdim edəcəm. Dəyərli izləyicilər, videomuzu izləməzdən və xahiş olunur kanalımıza abunə olaq. Kanalımıza abunə olaq ki, yeni satışa çıxan mənzillərdən dərhal xəbərdar olaq. Kanalımıza abunə olmaq üçün aşağıda abunə ol düyməsini basmağımız yetərlidir. Dəyərli izləyicilər, indi isə mənzilin yerləşməsi haqqında məlumat verim. Mənzil deməli yerləşir Yeni Yasamalda Albalı Uşaq Bağçasının yanında olan yeni bir tikilidə yerləşir. 17 mərtəbəli yeni tikilinin 5-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 90 kvadrat sahə malikdir, qanuni kotadan ibarətdir. Hal-hazırda sizə mənzilin zal otağını təqdim edirəm. Geniş sahəsi olan belə bir zal otağımız var. Döşəmə taxtapolundan döşənli ətraflı təqdim edeyim sizlərə. Dəyərli izləyicilər, gördüyünüz kimi geniş zalımız var, yəni zal otağımız var. Dəyərli izləyicilər, zal otağımızdan eyvanımıza çıxışımız var, gördüyünüz kimi geniş eyvanımız var. Mənzilin qabağı açıqdır, yəni gördüyünüz kimi dağlara görüntü var. Dəyərli izləyicilər, indi isə sizə digər otaqlarla təqdim edeyim. Gördüyünüz bu hissə mənzilin dəyərli xol hissəsidir. Qarşıda bir giriş qapısı qarşılayır. Girişdən sağda 2 ədəd sanitar qovşağı yerləşir. Dəyərli izləyicilər, İndi isə ətraflı sizə sanitar qovşağları təqdim edin. Dəyərli izləyicilər, gördüyünüz kimi bura geniş sahəsi var dəhlizimizin. Dəyərli izləyicilər, əşyalar qiymətə daxildir. Yəni gördüyünüz evin içində olan əşyalar mənzildə qalacaq. İndi isə sanitar qovşaqlarla siz təqdim edin. Geniş sahəsi olan belə bir sanitar qovşağımız var. Aksesuarlarla təchiz olunub. Bura isə digər sanitar qovşağımız yerləşir. Tam aksesuarlarla təchiz olunub. Qarşıda bizim mənzilin mətbəxidir, yəni gördüyünüz kimi geniş sahəsi olan belə bir mətbəximiz var. Mətbəx belə quraşdırılıb, tam hazır vəziyyətdədir. Gördüyünüz kimi belə bir mətbəx mobili yerləşdirilib. Mənzilimizin xatırladım ki, qarşısı açıqdır, geniş panoraması var. Mətbəxdən də evin həmçinin çıxışımız var. Dəyərli izləyicilər, mənzilin istilik sistemi kombidir, radiatorlar quraşdırılıb, tam işləyə vəziyyətdədir. İndi isə sizə yataq otağını təqdim edeyim, dəyərli izləyicilər. Bura isə bizim mənzilin yataq otağıdır. Çox geniş sahəsi olan belə bir yataq otağımız var. Gördüyünüz kimi yataq dəsti var, yəni qiymətə daxildir, mənzilin yataq dəsti. Dəyərli izləyicilər, mənzilin qiymətinin aşağıda şərhləməsində qeyd edəcəm, həmçinin əlaqə nömrəsi. Bu mənzillə maraqlanan şəxslər əlaqə nömrəsindən əlaqə saxlaya bilərlər. Videomuzu izləyən üçün təşəkkürlər. Yeni videolarda görüşənə dək. Xatırladım ki, mənzil sənədə çıxarır, kub çadır.